Hər il olduğu kimi bu il də Novruz bayramı ilə əlaqədar Prezident İlham Əliyev əf sərəncamı imzaladı. Bu sərəncamdan ümumilikdə 49 siyasi məhbus yararlanaraq azadlığa buraxıldı və ailələrinə qovuşdu. Maraqlı hal budur ki, Prezidentin bu jesti xaricdə yaşayan ictimai-siyasi fəallarda da böyük rəğbət yaradıb və indiyənə qədər iqtidarı ən kəskin formada tənqid edənlər dövlət başçısına bu xoş jestinə görə təşəkkürlərini bildiriblər.